Nələr arzuluyurduq, nələr oldu. Nə İslam rejimi, nə də ki Turan Birliyi. Yalnız dedikodular, qeybətlər hökm sürür, at sapır. Artıq biri-birimizə şübhə edib ehtiyat edirik ki, rəzil olar adım. Bunlar açıq-aşkar deyilmi qardaşım? Keçmişdə Firon dövrü tuğyan edirdi. Təlaş və hörmət var idi. Əlavə din məzhəb, abır həya. Nə də baş versə özümüz idik əfəndim. Artır marağım. Bunlar açıq-aşkar deyilmi qardaşım? Hindi isə imperiya sülaləsi qanqan edir. Nə abır, nə həya, əxlaqsızlıq, irqi xəyanət belə yad ellilərlə minib dəvə. Bəyənmirik nə İslam, nə ənənə. Yalnız soyunmaq üzrə addım-addım. Bunlar açıq-aşkar deyilmi, qardaşım? Fars belə, İranlılar belə. Bu gün sabah türklər də qərəzi ilə olacaqlar bizə. Nədir niyyətimiz, məqsədimiz? Bu məişəti naməlum davranışla lap qaçıb başım. Bunlar açıq-aşkar deyilmi, qardaşım? Yahudi qatilləri silir Farsın kökün. Unudaraq keçmişində Hitlerin əmrin. Yoxsa biz də unutduq Allahımızı. Axır-axı müsəlmanın göz yaşı. Bu haqsızlıqlarla donur damarımda qanım. Bunlar açıq-aşkar deyilmi, qardaşım? Deyirik ki, İranlılar qucaq açıb salam verir Erməniyə. Neçə yad ellilərlə edirik əməkdaşlıq. Əhsən sənə imperiya, müasirlik adıyla saçdın. Namusumuz isə süquta uğradı. İstəyirsən olanları isbat edim, sadalayım. Bunlar açıq-aşkar deyilmi, qardaşım?